Problemim həyat yoldaşımın 2016-cı il iyun ayının 10-unda Sabirabad rayon doğum evində qeysəriyyə əməliyyatı etdirmişəm. Əməliyyatdan bir qızımız olub. Əməliyyatdan 5-6 ay sonra həyat yoldaşımın səhhətində ciddi problemlər oldu. Ondan sonra mən onu Bakı şəhərində müayinələrdən keçirdim. Diaqnoz qoydular ki, qarında bağırsaq ətrafında səpkilər var. Mən də onunla bağlı 2018-ci ilin yanvar ayına kimi onu müalicə etdirməyə başladım. Müalicələrində heç bir təsiri yox idi. 2018-ci ilin yanvar ayında bəlli oldu ki, 2016-cı ilin iyun ayında həyat yoldaşımı qeysəriyyə əməliyyatı edən Xəllova Günay Mirzəcan qızı əməliyyat iynəsini sındıraraq həyat yoldaşımın qarında qoyub. Bu səpkilərə, bu yaralara səbəb elə bu əməliyyat iynəsidir. Bununla bağlı mən həkimin özünə müraciət elədim, Xəllova Günay Mirzəcan qızına. O bildirdi ki, mən belə bir şey etməmişəm, kimə istəyirsən, hara istəyirsən şikayət edə bilərsən. Mən də əlacsız qalıb, yenidən borca girərək Leyla Şıxlinska klinikasında həyat yoldaşımı əməliyyat elətdirib iynəni çıxartdım. İynəni çıxardıqdan sonra lazımı orqanlara müraciət elədim. Lazımı orqanlara müraciət etdikdən sonra da özünə məlumat verdim. Özünə məlumat verdirdim, yenə də mənə bildirdi ki, mən sizə heç bir köməklik etməyəcəm. Kimə istəyirsiniz, hara istəyirsiniz, şikayət edə bilərsiniz. Tibbi ekspertizada təyin edilər ki, rəy verdi ki, iynə həqiqətən də qeysəriyyə əməliyyatı zamanı xəstənin qarında qalıb, amma heç bir fəsadı olmayıb. Halbuki onun fəsadında mən hələ də həyat yoldaşımı müalicə elətdirirəm. Siz şikayətinizdə bildirmişdiniz ki, həmin bu həkim deputat qızıdır. Bəli. Hansı deputatın? Sumqayıt şəhəri deputatının Mirzəcan Xəllovun qızıdır. İndi tam olaraq şikayətiniz nədən ibarətdir? Kimə müraciət etmək istəyirsiniz? Mənim müraciətim ondan önce mənim işimə baxmadılar. Sabirabad rayon prokurorluğunda iş bağlandı. İşə xitam verdilər ki, iynənin orada heç bir fəsadı olmayıb. Yəni, iynə orada qalmağı elə adi bir şeydir. Qalıb, heç bir problemim yoxdur. Yəni, işi bağladılar. Mən dəyən ziyanı, mən bu yolda evimi də satmışam Sabirabad rayonunda. Mənə dəyən ziyanı, maddi ziyanı mənə yəni, köməklik eləməsində şikayətimdə bildirmişdim. Halbuki heç bir yəni həkimdən, heç kimdən mənə köməkliyi olmadı. Mən bunları tək özüm elədim, evimi satdım. Haralara müraciət etməmisiniz? Necə? Haralara müraciət etməmisiniz, hansı orqanlara? Baş prokurora yazmışdım, yəni rayon prokurorluğuna, iş rayon prokurorluğunda getdi. Rayon prokurorluğuna da mənə bildirdilər, prokurorun köməkçisi, birinci köməkçisinin adı ilə bağlanıb iş. Birinci köməkçisi İlkin Abdullayev bildirdi ki, yəni işə xitam verilməlidir, baş prokurorluğundan işə qaytara bilər ki, bizə işdə cinayət tərkibi yoxdur. Ona görə də iş bağlanmalıdır. Yəni bu iynəni burada, əməliyyat iynəsini xəstənin qarında həkim qoyubsa, yəni adi bir şeydir. Heç kim də mənə kömək etmir. Bəs həmin o müalicə gedən dövrdə əlinizdə müalicənin getdiyindən dair hansısa bir sübutlar, sənədlər var mı? O sənədlərin hamısı məndə var, o sənədlərin hamısını mən rayon prokurorluğuna vermişəm, rayon prokurorluğu baxıb və iynənin çıxarılmasının sənədləri əlimdə var, iynənin orada qalmağı haqqında sənədləri əlimdə var, iynənin tibbi əməliyyat iynəsi də mənim əlimdədir, ekspertin təyin elədiyi ki, həqiqətən də iynəni ginekoloq qoyub orada, Günay Xəllova qoyub orada, onun da rəyi məndə var, hamısının sənəddə, bütün sənədlər hamısı mənim əlimdədir. Bəs yoldaşınız, deyirsiniz ki, mənə mənəvi maddi ziyanda yoldaşınızın müalicə aldığı həmin dövrdə yəni müalicələrin hansısa sənədi var mısınız da? Var, hamısı var. O sənədlərin hamısı məndə var. Hal-hazırda yoldaşım müalicə alır. Yəni, iynənin çıxmadığı, hansı ki iynə çıxmayana qədər o vəziyyəti çox pis idi, müalicələrin heç bir xeyri yox idi. İynə çıxandan sonra indi vəziyyəti yaxşıdır, baxmayaraq ki, müalicə gedir. Yəni, yaxşıya doğru gedir. Mənə də buna indi imkanım çatmır bu müalicələri elətdirməyə. Borcun içindəyəm, yəni borcunu elətdirirəm müalicələri. Həkimdən də mənə köməkliyi yoxdur. Mənə də bildirir ki, kimə istəyirsən, ara istəyirsən, şikayət edə bilərsin. İndi siz konkret olaraq kimə müraciət edirsiniz? Mən konkret olaraq, qardaş, kim baxır, kim izləyir, vəzifəli şəxslər, lazım orqanlar, yəni bu işə, qanunu bu işə, ədalətli baxılmadı mənim işimə. Niyə bağlanmalıdır? Yəni, həkimin orada bu iynəni qoymağı adi bir haldır mı?
adi bir hadisə mən hər şeydən üzüm, oturum yerimdə, yəni ki, bu heç kimə kömək eləməyəcək. Bu iynə orada mənim həyat yoldaşıma həyatı təhlükə yaradıb. Mən səhər uşağım anasız qala bilərdi o iynənin zıbatından.